Onda gedək şeydə gözləyək də. Yol üstündə taparıq da zapravka. Səndə sarı çıx. Sarı yanır. Məndə yanır. Gəl. Bəli, sarı yanır. Yox, məndə yanır. Bəli, əziz dostlar, tamaşaçılar. Bu gün biz nəsə etməyə çalışacağıq ki, siz maraqlı bir video izləyəsiniz. Amma güman edirəm ki, yaxşı alınır. Bu motorun verdiyi kayfı verməyən insanlar var. O verdiyi sevgini verməyən insanlar var. Zövqü verməyən insanlar var. Ya Rəbbi, elə insanlardan bizi qoruyun. Haydi, ekran başındakılar, amin. Amin deməyən dillər qurusun. Situmil Hospital. Nə tümil, situmil. Tak, belə. Getdik görək bugün nə edirik. Apaçilik etmirik. Sağdan abqom etmirik. Etmiş sayılmıram da. Mən buradan sağdan mənə yol açıbı o yoluna getmiş sayılmıram. Avtobusun böyrünə girmirik. Çünki burada sıxacaq, qalacaq burada. Burada saxlayırıq. Fızzz. Söndürüyoruq. Düşüyoruq. Salam Ərik. Burada bir er6'mız var. Səsinə baxaq. Mən eləmədim. Mən eləmədim, polis əmrləri. Mən eləmədim, mən eləmədim. Bəli 100%. Bəli 100%. Çəki. Çəkməz ondan küsərəm mən. 10. Gördünüz də uşaqlar, bax. Gördünüz, ətər girdi. Ətər girdi, bax. Premium benzinin bizə qoyduq fəsadlar. Gördünüz, bax. 92 olsaydı, mən neçə mat verəcəkdim? 14 mat verəcəkdim cəmi. Haydi ayı. Bir dənə kömək elə bu sumkanı taxım da. Sumkanı o şeyi o qədər çəkmişsən ki. Hələ də külək qaldırır uçuram, ey göydə. Nəsə getdik. Belə. Burada bir dənə də ipimiz var. Uşaqlar indi deyir. Faris ora getdi. İki daha. Babat külək tutur ha, babat. Kask başımdan az qalır çıxsın. Kurtka əynimdən çıxır, sumka əynimdən çıxır. Hələ tutmayıblar, hemen yoxamı sürüşdə, kurukda. Adamlar o qədər rahatdır ki, güzgə baxmırlar. Ulan yenisiniz bu kadar mı lan? Aaa! Geberiyorum çülekten. Çok pis çülek var, çok pis çülek var. Dambura, dambur, dambur, dambur. Hiç düşünmeyi olmur. Buna bak, ağzıma ağzıma şilleliyor. Ağzıma ağzıma. Qanun qaydanı pozmuruq. Sağdan abukom eləmirdi ama indi eləyək daha da indi. Valla bunlar hala tutmuyorlar, hemen yok ama bu sürüşlə. Onun neyi var? Belki yaralı rey var. Valla bunlar bak ya sen, çok insafsız dostlar. Hiç olmasa bir yerde durun gözlüğünde, valla bir görürsün yok ha. Deyirəm ki yol ver, yol, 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 Azərbaycan. Ay so. Vermədi ama gördünüz. Gördünüz yol vermədi. Alın size insanlık. Motor sürür diye bize koz koymayan insanlar. O ses çıkmıyor. Ağzımdan çıkabilirim ama. Böyle değiller ya şeyler. İki, üç, dört,
45 an 6 an kesiciye girdi motor an. Deyir bir kişi motosiklet sürürse o kişiye hiç mi hayanet etme. Niye bilirsen mi güzelim? Bak TikTok edişin daha be. Çünkü o kişi o hayaneti tuttuğu an derdini öz motosikletiyle bölüşer. Ve o zaman sen onu itirersen. Yani ki gidip girerdi arasa bildiniz ya. Yani deyirler get get güzelim. Kimdi bu güzel? Get get güzelim yandım ay hele değildi. Burada da olmasalar da benim bunlara sözüm yok. Başlara bak, kask başlarına bak. Kask başlarına da kasklara bak, başlara bak. Aynı yığılır mı ya? Ölmüşsüz kalmış. Pompacılara bak, pompacılara. Gedir size, basırsınız. Benzinim kurtarmıştı, çabalıyordum orada. Nətər maçqıdır ki, öskürə-öskürə şeylədi, orada buruldum ağa ilə. Nə oldu? Benzin az, öskürürdü də. Girdim ağa ilin içinə. Demək olmur ya, adı ağa il. Yüksək sürətdə arxası oynamaq normaldır, külək oynadır məni, yoxsa mənə elə gəlir. Sənə elə gəlir, külək sənin özü oynadır əslində. Hə, mənə elə gəlir ki, maçqı etmə, maçqı etmə. Maçqı etmə, maçqı etmə, maçqı etmə, maçqı etmə. Bəli. Səhv verəm yoxsa səhv? Səhvd. İkinci səhv, birinci səhv. İkinci səhv, birinci səhv. İkinci səhv deyirəm yoxsa birinci səhv? Heç birini eşitmədim, atmayayım da. Alıcı, biz monsteru sür, mən də bunu sürün çəkin biraz. İndi deməli, R6 ilə bir balaca bir sürüş eləyəcəyin. Təkər yoxdur, bax təkər yoxdur, buna bax, təkər yoxdur. Tormuz da yoktu. Tormuz da yoktu. Ne var bas? Ne var bas? Arka tekerde yoktu. Bir de Allah. Öyle bir namaz kılmayan adam bunu sürmesin de. Yani diniyle meşgul olmayan adam bunu şansını zorlamaz. Yaxşı gedi. Benzin vuracak ki burada oraya gidiyor. 28 mah benzin vurdum ya ola. 95. 14 litre doldu da 91. 4-5 litre. Hala 6'ya atma. Aa tak geçsin. Yorma maçketi 6'ya da. Hala 6'ya atma. 4-5 litre geldi. Şak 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 6 hepsi. Kaldırayım. Kaldırayım. Ne oldu ye? Dağmışık geçiyoruz. Hara bir zolağla diyor. Yoldurağdan da eybəcərcə. Sürürsüz, basırsız axı. O ben onu gözlüyüm diye onu gözlüyüm. En axıra kalıram. Heç kim qalmır axı, hamı basıb gedir. Aradan maşın çıxarmadan bezmişəm. Mən dalda gəlirəm. Çıxımsız zolağa maşın. Yavaş yavaş gedin. O yüzü, mən yüzlə gedəndə o arxamda qalır mənim. Ay Mərdan. Mən aradan maşın çıxarmadan bezmişəm. Zolağı dəyişmir. Qardaş, qoyub üstünə getmə də, çıxıb gedirsən. Yavaş yüzlə gedirəm mən ki, o gəlib çata bilsin. Ay yüzdə o tərəfə mən qalmamışam. Nətər ola bilər? Ay necə qalxmasın? Yüzlə stabil mən gəlmişəm o yolu elə. O dedi mesela ben desem yavaş. 70 geldim diyorum yani yavaş yavaş. Baya o gitmir akı bu onun masketi zayıftı. Gerek onu koruyak da. 110, 110. Ben sana süratleme bu bir saniye kalkır. Yüze sen bir dakika kalkırsan. Basır gedir bu. Ha, ona göre şeydi, bir tane zolağdan gedir. Bir tane zolağla. Koy kabakta özüm süreceğim indi bak gedir. Zolağdan sürmeden de bak. Sen de besen. Göğüs ederdi. Arkada sürsün ama sen de biraz. Arkadan da çeyleyin da. Belə saxlayın, mən arada bir çıxacam belə, sizə baxa-baxa, çəkə-çəkə gedəcəm qabağa, dala, belə işləyəcəm. Necə onlar zolağın içində cüt-cüt geçir, 2-2? Yo, yo. İkisi yarış, sahib avtoxuyqan basarlar içə, la. Bir dənə zolaqda gedək də səlgəli. Bir zolaq, hə. Minimum 20-30 metr məsəfə buraxın. 20-30 metr. Hə, 20-30 metr. Yox, məzələrsən. 110'luk yolda ara mesafesi 300 metre olmalıydı. Başım karaptı. Ama ne olacak idrem ahir? Merdan, tükanda dayanarsan o tükanda. Haydi. Can et, can. Ciğeri dağılmışın səsinə bak.
Çet çet çet. Bəli. Belə sürəndə uşaqlar, mütləq ara məsafəsini gözləmək lazımdır. Ə, nə var axı, qışqırırsan axı. Oo. Bas, bas. Gözəl mənzərəsi yaman aman. Baxa, bax, gözəllikdir, qurban olum Allaha. Hər şeylə gözəlimizə verib, ya Rabbimiz üçün. Baxın, baxın. Nə gözəldir, nə gözəldir. Bu mahlılar mənim bu say mahlılardan düşürəm. Adamında gülüş var. Benzinim azı bir neytrala salın burada. Ora qədər neytralda gedək. Bax, baxın, baxın. Qaracəmli adamın durumuna baxın. 28 manat benzin vurdum, motosikleti verdim Ruziyə, mən özüm burada neynədim, benzinsiz şəkildə xalçlı atmış vəziyyətdə gedirəm. So, çatdıq axırçı artıyoma. Tamam əlim. Getib balıq yeməyə. Ver balıq Ve bir daha farklılarsın. Bas da bas çok farklılar. Bas da bas çok fay oldu. Ne kadar farklılar. Burnumun suyu dayanmıyor ki. Yol boyu damıza danca. He dostlar. He dostlar. Ciyarım da. Bir nefer var. Ezmi evde başlıyor. Kara evde başlıyor. Aaa. Sonra da deneyeyim zaman yoktu. Tak eyle onu orada. Pişikler, pişikler. Orada bir tane mavi renkte var. Bak onu aşıda da bilirsin. O aşsa 50 tane kara var. Tutabilmeyeceğim. Valla çek sen bana dalacım. Selam dur. Demeyi ne yapıyorsun? Varış ola. Gelmiş Artyom'a. Artyom'da balık yemek bahanedir tabii ki. Biz maske sürmek için, birlik için gelmişiz bura. Müzik romantik bakayım. Dostlarımız gelir yok. Açmalar. Satmak adam aktar. Ne? Satarım. 21 bin veririm matçı. 6 bin xeyrinə. Tamam. Ha, verə. Ha, kaskadı da. 400. Düştü video. Düştü. $1500 qiymətli kaskanı. Polis həlli eləyəcək bu işi. Polis o kafesə da bunlar nə var? Çox gözəl. Stick'dən Shape of My Heart. Ən sevdiyim mahnılardan biri səslənir. Urdu müəllim. Qara gəmdə adam. Paskov. Ha,
sinemasına baktı ama yayda da kaşa yapmışsın. Eynen razı değil. Eynen razı değil. Razı'nın Rozi'nin. Aaa, mizahşör. Mizahşör. Zarafat maşını. Diyan canım sen, diyan düz. Var adam var içeride. Xalçaya var, xalçası da var. Xalça, əsas xalça. Oraya yoxdur, oraya yeməyə qoyacaq. Pablo gətir, Pablo gətir. Pablo gətirsə. Bir də fəlik biz görməyəm. Zəhmət olmasa oraya yerləşdirin. Xəyal, zəhmət olmasa bunu. Olsun. Bir bağır var, azar-azı yesin. Özəyə qədər açarım. Fazım əlim, gəl, başqa oturun. Cəmi, siz onsuz da bu gün sıxışdıracaq mı? Sıxışdıracaq. Sevk qadadır, yoxsa skavorotkadadır. Hər cürə qadadır. Qabağmazdır. Bəli, gözü ilə yoxdur. Bu da tortu bağlama. Parizmə bunu da çəkər. Tortu bağlı da yeməyə olar. Amma o bahadır biz. O da skavor. Yaxşı, Ruzi, kamera onu indi elə idarə edəyəsən ki, bura uşaqlar marasını gəzərsən, bura. Oturun bir dənə. Heç nədə. Qalığını biləyəm. Bunu da çəkər, bunu yiyəsən. Çəkdim, çəkdim onu. Qardaş. Bəli, fəxri olmadan Fahri bizim fahrimizdir. Fahri çok şeylerdi, şurası yemeyin, yemeyin. O, sen kritik en aldı o.